qarağaş, o yan məgəllər. Bu yanda cüvə gər, bir yan həzrələr. Saya gəlməz saymaqla mənzərələr. Nə gözəldir mənzərəsi vətənin. Gözəllikdə hər bir şeydən gözəldir. Təbiətdə hər bir otu əzəldir. Loğmanlar hər cürə həb düzəldir. Nə gözəldir tək cürəsi vətənin. İsrafil çalan yer, kiklər, duğunlar. Bağçanın dərəsi, daşın dərəsi var. Yoxuş qol, quçun qol mənzərəsi var. Nə gözəldir hər zirvəsi vətənin. Bağlar sonra da canqolu meşesi, həmşə yaşılları, gülü bənövşəsi, dəndəli bulağı, quşların səsi, görəsən çatışmır nəsi vətənin. Eşek yaylağı yırğın cırlar, pir arxı sonra da bir çalan yerlər, sual deyilən yer, kəndirəkənlər, səfalıdır bənd bərəsi vətənin. Əkinlərdə insanları əlləşir, meydanlarda pəhləvanlar güləşir, dərələrdə qoyun, quzu mələşir, nə gözəldir hər dərəsi vətənin. Müqəddəs ocaqlar, ziyarətqahlar, nə istəyirsən, susayda tapılar, hələ mən bilməyən çox yerləri var, nə gözəldir möcüzəsi vətənin. Həyat məni şairə etdi düzü, yazıb sevindirirəm şeirimlə sizi, sənə nə yazdı elin bu şair? Qızı, nə gözəldir şairəsi vətənin. Dağlıq ərazidə, ürək açan yerdə, havası, bitkisi, dərmandı dərdə. Gültəkin deyir ki, nə gözəl yerdə qurulubdu bünövrəsi vətənin.